Salam dəyərli izləyicilər. Bugün sizə Binə qəsəbəsində türmənin arxasında bir gözəl ev təqdim edirəm. Evin üstündə maşın hədiyyə. Evimizin qiyməti 130 min manatdır. Maşın da üstündə hədiyyə. Cüzi endirim olacaq. Maşınımız 2018-ci ildir. Toyota Corolla. Evimiz 2 mərtəbədir. Bu evimizin həyətindəki sanuzeridir. Evimizdə qaz, işıq, şirin su, hər şey, yəni hazır vəziyyətdə. Gir yaşa evdir. İndi girək evimizin içinin təqdimatına. Bu evimizin girişidir. Girişində bu sanuzer, hamam tualet yəni. Bu da giriş zal. Evimizin birinci mərtəbəsidir. Bu evimizin birinci mərtəbəsində olan mətbəxidir. Bunu da deyim ki, ev hamısı istipoldur, yəni birinci mərtəbə. Bu ikinci otaqdır, bu üçüncü otaqdır. İndi çıxaq ikinci mərtəbəyə. Evimiz 7 otaqdan ibarətdir. Bu da ikinci mərtəbənin, yəni zal. Yəni zal da eləmək olar, yəni zaldır da, yəni bura. Bu evimizin bir otağı. Otaqlar da çox genişdir. Bu ikinci otağı. Otaqlar yəni baxın çox geniş. Bu üçüncü otaq. Burada sanuzer, ikinci mərtəbənin sanuzeri. Burada balaca bir mətbəx kimi. Yəni mətbəx də eləmək olar. Mətbəx üçün nəzərdə tutulur. Evimiz 2 sotda yerləşir. Yəni, su qalmır, nəmişlik qalmır.